Bugün Xomeini'nin sükutundan 31 il keçir. 31 il əvvəl 1993-cü il 27 sentyabr tarixində Gürcüstanın qəlbində dərin bir yer açıldı. Abxaziya müharibəsi 14 avqust 1992-ci ildən başlayaraq 13 ay, 13 gün devam etdi. Bir çox insanın həyatını dəyişdirdi. 1992-ci ilin iyulun 23-də Abxaziyanın yerli hökuməti regionun müstəqilliyini elan etdi. Bu, Muxtar Respublikanın Gürcüstan Konstitusiyasını rədd etməsi deməkdir. Bu qərar Muxtar Respublika ilə Gürcüstanın mərkəzi hökuməti arasında vəziyyəti son dərəcə gərginləşdirdi. Gürcüstan Müdafiə Nazirliyinin Milli Qvardiyası Soçi İndiri dəmir yolu hissəsini qorumaq məqsədi ilə Abxaziya ərazisinə daxil oldu. Lakin burada güclü bir müqavimətlə qarşılaşdı. Bu hadisə ölkənin parçalanmasına və insanların həyatlarının alt-üst olmasına səbəb oldu. Gürcüstan silahlı qüvvələri məğlub oldu və minlərlə insanın həyatı dəyişdi. Təsdiqlənmiş məlumata görə 10 mindən çox əsgər və mülki vətəndaş həlak oldu. 300 mindən çox insan isə öz ölkəsində köçkün vəziyyətə düşdü.